Canadian, Ukrainian battalion at the airport in Warsaw. Kanada'dan bir grup hərbiçi Ukrayna'da işğalçı Rusiya ordusuna karşı döyüşmək üçün yola çıxıblar. Bu barədə görüntülər Insider Ukrayna səhifəsində paylaşılıb. Ukrayna ordusuna dəstək üçün gələn Kanadalıların hansı şəhərdə gedən döyüşlərə qatılacağı isə hələlik məlum deyil. Canadian Ukrainian battalion at the airport in Warsaw. Canadian Ukrainian battalion at the airport in Warsaw.